Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərində 3 nömrəli məktəbin yanında yerləşən 5 mərtəbəli tam yaşayışlı binanın 4-cü mərtəbəsində yerləşir mənzilimiz, dəyərli izləyicilər. Mənzilimiz ümumi sahəsi 43 kvadratdan ibarətdir. Səkçi yaşayış üçün təmin edilmiş bir mənzildir, dəyərli izləyicilər. Qazı su işlığı daimidir, komba partı mövcuddur. Binada tam yaşayış var. İnternet xətləri mövcuddur. Gördüyünüz kimi döşəməsi taxtadır. Mənzilimiz zal studiyadır. Bir də bir otaqdan ibarətdir. Burada gördüyünüz kimi mənzilimizin mətbəxidir, zal studiyasıdır. Belə bir giriş qapısıdır. Giriş qapısının döşəməsi mərmər qranitdir. Belə bir sanuzel qoşalısı var. Aksesuarlar tam quraşdırılıb. Havalandırma sistemi hamısı mövcuddur. Trafo hamısı mövcuddur, dəyərli izləyicilərimiz. Çox gözəl bir düşmə bir variantdır. Ümumi sahəsi 43 kvadratdır. Gir yaşa bir mənzildir, dəyərli izləyicilər. Bütün yaşa obyektlərinin əhatəsindədir. 24 bir mal sayı 4 şapasların yanıdır. Masajlar dairəsinə Xırdalanda Aytaz restoranı yaxındır. Bir sözlə Xırdalan şəhərinin tam mərkəzidir, dəyərli izləyicilər. Gördüyünüz kimi bura eyvanıdır. Komba parçası sayğıcılar quraşdırılıb. İnternet xətləri mövcuddur. Qiyməti 50.000 manatdan başlayır. Real alacaq mənzilə başından sonra endirim alacaq. Alıq-satqı tam olaraq notarial qaydada aparılacaq. Dəyərli izləyicilər, kanala abunə olub bəyən işarəsini like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizə şükür edirəm. Kanalı daim olaraq izləyin ki, satışa çıxan mənzil və həyət evlərindən obyektlərdən xəbərdar olasınız. Bugünlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.